Mənim mənim üçün İranınsa ona qulaq asır Türk Azərbaycan musiqisidir. Burada deməli senzura yoxdur. Çılpaq bədən filmdə bir-birinə toxunmalıdırsa, qucaqlaşmalıdırsa, Hekmat ona elə də çəkəcək. Tarkovski, Fellini sektasına düşəndən sonra onlarla bir yerdə dua edəndən sonra o durub onlara arxamı çevirə bilər, heç o. Əlixan prosesin özündə də, rejissor kimi qərarında da, ki, bax bu səhnəni belə çəkirəm. Ssenarisində də, baxışında da yanaşması bütün o proses çəkilən an olan prosesdə də aktyorla bir yerdədir. Ən azından məyə ilə bir yerdədir. Emil Quliyev isə əhval adamını kino serial istehsalçısının da birbaşa işi, gündəmdə olan, olmayan və yaxud uydurma bir hadisəni o qədər şişirdib üstünə yağ, hələ ədviyyat töküb sənə təqdim etməyir ki, iki gözünlə ağzı sulu gəlsən ona baxasın. Gəldim o iş adamın yanına, dedi, "Mən sənə istədiyin qədər pul verərdim ki, bunu heç vaxt çəkmə. Yandır onu." İstəyirəm ki, yaşadığımız məmləketdə hər üçün adam mənim adımı soyadımı tanısın. Salam dostlar, hamınızı podkast kimi adamın növbəti buraxılışında xoş gördüm. Bu günləri mənim çoxdan da gözlədim bir qonağım var. Aktyor və ssenarist, həmçinin prodüser və artıq CEO-da olan Azər Ədəmir, Azər xoş gəlmisən. Xoş gəldin. Alsa səmən, çox sağ ol ki, gözlədin, çox sağ ol ki, dəvət elədin. Hazır 2024-cü ildir, sənin 37 yaşın var və mənə maraqlıdır ki, bu 37 il ərzində sənin qazandığın təcrübələr, həyatda yaşadıqlarının nəticəsi olaraq geniş mənada əgər götürsək, hazırda özünü necə hiss edirsən? Hazırda özümü əla hiss elirəm, amma planlar, məqsədlər kafiət qədər var. Mənə bir dəfə adı da yadımdadır. Tural Vəliyev adında dostum. 1, 15, 20 il bundan qabaq mənim aktiv ə, sosial həyata atılmağımı, ictimai həyata atılmağımı sezip, hiss edib belə bir sual verdi. Özü də çox belə kinayəli bir sualdı. Sual idi. Qayıtdı ki, sən nəyini məstəyirsən başqa? Mənim də sual necə qəflətən gidsə, mən də qəfil cavab verdim ki, istəyirəm ki yaşadığım bu məmləketdə hər üçüncü adam mənim adımı, soyadımı tanısın. Onda hələ bilmirdim aktyor olacağam, yəni kim olacağam. Ümumiyyətlə belə bir ambis, ambisiya dolu <laughs> cavab idi. Eee, o hədəfə doğru gedirik. Yaxşıdır ki, tanıyanlar yaxşı tərəfdən tanıyır. Düzdür, hələ hər, hər üçüncü adam deyil o hədəfə çatmamışam amma ona doğru gedirəm. Bax, sənə istirəm bir kompleks məsələsinə toxunaq. Mənim marağlıdır ki, Azər Aydəmirin, adi bir insan kimi komplekslərə münasibəti necədir və aktyor kimi komplekslərə münasibəti necədir və səncə necə olmalıdır? Adi bir adam kimi ə, komplekslərə münasibətim normaldır. Yer üzündə yaşayan hər bir kəs komplekssiz ola bilməz bu xaosa çevirirlər dünyanın axırına gətirib çıxarar deyə düşünürəm çünki komplekssiz insanlar müəyyən vəzifələrə sahib insanlardır bu yaradıcı sahənin insanlarıdır səhnə insanlarıdır vəkillərdir həkimlərdir və kompleksli insanlar var hansı ki daha belə deyək də qapalı səhmdar sahələrdə çalışırlardır indi o mühəndislərdir həmin həminə şamil etmirəm. Yəni kifayət qədər və yaxud e, finans sektorunun, maliyyə sektorunun nümayəndələri. Ona görə fılan kəs kompleksdir və yaxud fılan kəs komplekssizdir. Bu normaldır, e, normal həyatda. Amma bir aktyor kimi cavabım olsa, təbii ki, e, kompleksdir anlayışına çox pis baxıram. Aktyor səradan bizim sənət baxımından Çünki istər aktyor, teatr və ya kino rejissor, bəstekar, nə bilim müğənnisi, ümumiyyətlə yaradıcılıq incəsənət sahəsinin hər bir üzvü kompleksiz olmalıdır. Bu bunun əsas ana qanunudur, sütunudur. Və hərdən olur ki, aparıcı da məkompleksdir. Yəni Ola bilər əvvəllər kompleksdə olsun, amma yavaş-yavaş o komplekssiz deyə doğru getməlidir. Mən elə gər ki, efirdə, radioda olan insanlar komplekssiz olmalıdır. Bir aktyor kimi mənim olan yanaşmam budur. Yəni kompleksli olsalar daha bir yerdə tez inkişaf edərik, yəni cəmiə olaraq. Mənim bu kompleks mövzusu deyəndə nə yadıma düşdü? Yadımdasa Fəlakət filmində sənin bir obrazın var idi. Şaxhəli obraz idi. O baxımdan ki, mən daha öncə səni o formada görməmişdim. Hı. Mən orada sənin oynamağı və o Rusların perevoplosheniye dediyin var. Ona görə də ki nə qədər dəyişdin və nə qədər bunu təbii formada edirsən, bir daha əmin oldum ki, bu adam halvida qədər gedib çıxa biləcək bir aktyordur da yaxşıdır. Yəni kompleks hiss etmir bu həyatdan. Çox sağ ol. Xoşdur bunu eşitmək. Fəlakət filmini xatırlatdın mənə. İndi bilmirəm, əgər məsləhət görsən, onun internetdə sadəcə anonsu var oradan bir ki ə qədər reaksiya qoymaq olar. Fəlakət filmi, bildiyimiz fəlakət obrazı Elşən Orucuovun canlandırdığı, əvvəllər Bozbaş Pictures ailəsində olan fəlakət haqqında olan filmdir ki, ayrı bir həyat hekayəsidir ki, mən də orada Vahid rolunda oynayıram. Təəssüflər olsun ki, o film işığı görməyib müəyyən səbəblərdən. Yəni görməyib. internet üzərindən görməyib, kino teatrda yayımlanır. Kino teatrda yayımlanıb. Baxın, filmin sahibi Cəfər Axundzadədir, bizim yoldaşımızdır. Sən də onu gözəl tanıyırsan. Bilmirəm, bahar bu podkasta yoxsa yox. Mən sadəcə başa düşmək istəyirəm ki, o cür əziyyətə, o cür ə, çətinliyə, ərsiyə gələn və kifayət qədər düşünürəm ki, gülməli olan fəlakət tam metrajlı bədii filmi niyə görə internet həyatını yaşamır? O sualı Cəfəraxımzadəyə dəfələrlə veriblər, o da deyib satacam. Mhm amma kimə satacaq? Necə satacaq? Mən başa düşmürəm. Televiziyaya satmaq olar. Yəni hörmətli sahibkarlar, siz film çəkirsizsə, film kinoteatr həyatını, festival həyatını başa vurursa, onun iki e, satış üsulu qalır yerdə qalan. Ya digər ölkələrə satmaqdır, ya da televiziyaya satmaqdır. Digər ölkələrə, əgər qəhrəmanın e, deməli qəhrəmanın obraz olaraq fəlakət obrazı sırf yəni sırf qapalı qəhrəmandır. Yəni Azərbaycan cəmiyyətinə aydın olan qəhrəmandır. Azərbaycan tamaşaçısını tanıyan hə, bir tamaşaçıdan tanış və ə, Azərbaycanlı psixotipindən yaranan bir şərtdir də fəlakətlər çoxdur bizim ətrafımızda. Onu xarici ölkələrə satmaq deməli istisnadır. Bunu qoyduq bir qırağa bu mümkün deyil. Galer televiziyalara satmaq, televiziyalarda satmağa indi ola bilər dəqiq rəqəmləri düz deməyim, amma Televiziya satmağında bəlli bir ıı, məsrəfi var. O məsrəf də dövlət tərəfindən tənzimlənən qanunlardır da. Bu hardasa bir buraxılış, filmin bir buraxılışı hardasa 500 min manat arası dəyişən bir rəqəmlərdən söhbət gedir. Bəlkə mən maksimum dedim. Mən bildim hətta 100 neçə manat ıı, civarında məbləğdir. Bəli, dövlət şey filmləri 100 neçə manat civarındadır. Hansı ki, indi də Əhməd Hardadı göstərilirsə, elə bilirlər, nə havaya göstərilmir. Əhməd Hardadın filminin müəlliflərinə kino ıı, ıı, demə, riyisə onlar gildiyasına müəyyən orda az da olsa qəpi quruşlar gəlir çıxır. Odur ki, fəlakət filmi, Elşən Orucu, sevdiyimiz personajın filmi harda görsəz Cəfərən Xundzadənə o sualı siz də verin ki, qardaş biz bu filmi burax YouTube-a və yaxud nə bilim hansısa bir stremə oturaq baxaq. Mən də çox ə, məyusam o filmin hmm. işığı görməməsindən. Elşən demişdi ki, bu yaxınlarda mən xəbər saytlarında gördüm ki, Elşən Türkiyədə seriallarda, serialda çəkilib ən azından birində və növbəti bir xəbər başlığı da bu oldu ki, ona çoxlu dəvətlər də gəlir. Başlığı gördüm, düz xəbəri oxumadım. Elşən Orucov mənim üçün öz üzərində işləyən, həm özünün meneceri, prodüseri olan Ağlı və Kənaməti ilə önə gedən və böyük ın, ın, hədəf böyük məqsədləri hədəfləyən tək tük biznesmen aktyordur. Ona görə Erşənə halal olsun, o ailəm qalibodda da çəkəcək. İnşallah Elşən də burada görməyə şad olardıq. Mən bu filmin yayımlanmaması mövzusunda bir filmdə yadıma düşdü. Don Marlon filmi Elmar Bayramovun mələf olduğu film. Mən düşünürəm ki, action runner-ında o da belə deyil, bizdə idi. Bizdə çəkilən təkcə kül filmlərdən indi o formatda və Hı -hı. Elmarın özünün də bir idmançı kimi bəkqraundunun olması və o filmin operatorunun da Elmarla birgə onların çoxlu eksperimentləri olmuşdu o filmə Hı -hı. qədər. Onlar hamısı cəmləşdi və o filmdə gözəl bir mənfi kimcə nəticə alındı. O film də yayıma çıxmalı idi dan çıxmayıb, ona da fürsətlərdən istifadə elmirəm. Sən xahiş edim, o əməkdaşlar taq eləyər məni sonra. Elmar Bayramov filmin prodüseri Soli Isaqov da müraciət elir ki, qardaş 7 il keçdi dəbi. Hı hı. Verin cəmaat baxsın deyə çağımsam. Görsən nədir ki, bizdə də bu formada filmlər də, olub. Kim kimə soruşsan deyir Azərbaycanda film yoxdur. Film var. Prosta prodüserlər bilmirəm, balışın altında o nəyə kimi hansı günə ə, saxlayırlar, hansı ə, axirət gününə saxlayırlar, mən başa düşmürəm özü öyrənən Azər Ədəmirlə İncəsənət Universitetinin aktyorluq ixtisasını bitirən bir aktyor arasındasən nəcür fərq görürsən? Çərçivələr, qaydalar, qanunlar olmazdır. Bilirsən, mən düşünürəm ki, çərçivələr ancaq hüquq sahəsində, tibb sahəsində ola bilər və hüquq sahəsində ola bilər, çünki həqiqətən də var qanun, qayda, həmçinin ibdədə yəni müəyyən çərçivələr, müəyyən qırmızı xətlər var ki, keçmək olmazdı. İster pasiyentlə, istərsə hüquq səhəsindən ansə bir hüquqi sənəddən. Amma geri qalan bütün sənədlər deyə düşünürəm, hətta təyyarə idarə etmək belə yaradıcılıqla və qanunları, birəs o qaydaları bir az aşmaq, sindirmək prinsiplə işləyən vasifələrdir. Çünki Allah eləməsin, təyərən sürüşsənsə, sən bilirsən onun deməli bəlli düymələri var. Necə qalxırsan, necə düşürsən, amma yuxarıda force major olan anda hər şey pilotun əlindədir və o qərar verməlidir ki, indi nə edəcəyəyə, aşağı PK-yə gedəcəyə, yoxsa motoru söndürəcəyə, yoxsa benzini boşaldacaq. Fikirlərin yaradıcılıqla da bağlıdır bunlar və yenə deyirəm mənim məndə olan məlumata görə İncəsənət Universitetində İncəsənət Universitetini bitirən və ya orada oxuyan aktyistlər, aktyorlar, rejissorlar, ssenaristlər belli çərçivələr daxilində, deməli, tədris olunur və cəmiyyətə buraxılır. Düzdür, onların da yaradıcı yerləri var ki, harda yaradıcılığa çıxa bilərlər, amma əsas qaya toxunulmaz olaraq qalmalıdır deyə düşünürlər onların müəllimləri, professorları. Bu uşaq da onlara inanmalıdır, başqa kimə inansın və çıxır yetərincə özünü ifadə edə bilmir, performans göstərə bilmir öz sahəsində. Çünki onun beynində o qalıb ki, "A belə olmaz, belə düz deyil. Axı belə düz deyil." deyə deyiblər. Məncə fərq bundan. Bax, M mənim üçün sərhəd yoxdur, hə, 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 yəni özüməcavab, mənim üçün sərhəd yoxdur. Mən o universitetə bitirməmişəm özüm bir, kinolara baxıb aktyor oyununu özüm analiz edib özüm bir qərara gəlmişəm ki, yəni bir, bir belə olmalı idi. Bax mən səndən bir tərəfdən razıyam, bir tərəfdən belə deyim ki, de, 50% də razı dedim nəyə görə? Çünki mən ində sənətə təhsil aldığım müddətdə iki formada müəllimlərə rast gəlirdim. Biri elə sənin dediyin formada ə, tələbəni maksimum qələbə salan, orada da tələbələr müxtəlif yaş qrupunda olurdu. Yəni 16 yaş olur, 17, 20, 30 müxtəlif yaş qrupu olur. Bəzən həmin 16 yaşında olan tələbə və aktyorluqla bağlı səhflər olsa bizdə qanunda məhdudiyyət var. Əgər yanılmıramsa 25 yaşdan yuxarı qəbul ola bilməzsən. Bu plastikaya ilə yana ilə bağlıdır ki, belə bir razılaşdır absürt qanundur və yəni mənə görə hə mənə görə absurddur. Yəni mənim inan. Amma o bəzləri 16 yaşdan ona alışa bilir. Amma bəzələri o formada həyatın ən böyük travmasını alır bəlkə də. Tutaq ki də müəllimlər vardı ki, deyək, adi rejissorluqda. Onlar izah edirdilər ki, sən bunun görə əlifbasını biləsən ki, mən onlarla razıyam da o barədə. Deyək ki, lap rəssamlar olsun. Sən bunun görə qaydasın, qanunun əlifbasını biləsən ki, sonradan onları dağıda biləsən də, yəni istənilən dünyanın tanınmış rəssamlarını götürək, onlar zaten bu işin əlifbasını, ən zirvəsində, zəiflərini də bilirdilər ki, sonra özləri yeni bir şey ortaya qoya bilirdilər. Bu formada yanaşanlar da var. Sərf sən dediyin kimi qəliblərə salıb və sonradan o insanları, çünki bu insan şəxsiyyət kimi formalaşması məsələsi də var axı. Əgər tam özünü tanısın ki, istənilən qəliblərdə çıxa bilsin, dağıda bilsin və özünü ortaya qoya bilsin. Raziyam, əlif o, kim ki, deyir əlifbasını görə biləsən ki, sonra onu tağıda biləsən. Əslində çox məntiqli yanaşmadır, amma mənə elə gəlir ki, o cümlənin özündə riyakarlıq var. Çünki o onu alladır ki, əlifbasını biləsən. O bilir ki, onun əlifbasını biləndən sonra o əlifbanı o qədər ilahiləşdirəcək, o qədər toxunulmazlaşdıracaq ki, onu dağıtmaq istəməyəcək. Sanki Alladır. B mən əminəm ki, birinci kurs tələbəsi dərhal gəlir, həmin o müəllimə deyir ki, müəllim mən Quentin Tarantino olmaq istəyirəm. İncəsənət universitetində də dərs deyən e, inanmıram ki hansı müəllim Quentin Tarantino'nu sevir. Yəni əksinə onu bir şey piyada bir rejissor sayır. E, həmin müəllim ki bu uşağın könlünü, ağlını almaq üçün bu cür bir şey fikirləşir, uydurur bəlkə də. Hə, gəl yaxşı, yaxşı, sən gəl bura, bunun əlifbasını öyrən. Hə, sonra dağıt da, necə hə, soruldu dağdandır onu o O e, Tarkovski, Fellini sektasına düşəndən sonra onlarla bir yerdə dua edəndən sonra o durub onlara üzüm arxamı çevirə bilər heç vaxt. Ay, e, təkcək yəqin ki, elə tələbələr olur və olacaq. Mənim bir qrup yoldaşım vardı, amma deyim ki, bundan çox gözəl e, material kimi faydalanıb gözəl bir kurs işi çəkmişdi, sırf bu Tarkovski belə deyə ondan təsirlənib, həyatın məfə olan yaradıcı gənclərlə bağlı. Yəni belə variantlar da olur. Hı -hı. Mən Tarkovski ilə bu, bu yığın müzakirə olacaq, belə bizim yaşlı nəsil arasında. Tarkovski ilə Tarkovskinin 2 il bundan qabaq bir məktubu yayımlandı. Bəlkə də çoxdan yayımlanmışdı. Mən 2 il qabağa oxudum. Onun sən demə riyakarlığı. Bilmirəm, o məktubu internetdə axtarsanız, deməli, öləndən bir, bir neçə il sonra bu məktub onun şəxsi arxiv fayllarından deməli çıxmışdı 10 səhifəli bir e, dnevnik idi, e, gündəliyi idi. Və orada ömür boyu e, o zəhəri buraxa bilmədiyi e, in, insanlara onu deməli gündəliyində yazırmış. Yəni təxminim elədir, Flankəs mənim filminin premyerasına çağırmışdı. Yolda gördüm onu, qapının ağzında. Təbrik elədim, əlini sıxdım. İllahi Necə idbar bir filmi idi. Biabrçılıq. O filmi heç tualiddə də çəkmə. İnsan bir-bir rəssamları, müğənniləri, ilahinlər yazır onlar barədə öz gündəliyində öz zəhrini elə boşaldır. Yəni bu psixotip olaraq Tarkovskinin necə bir insan olduğu artıq onun gündəliklərindən bəllidir. Onun necə el aləm bucur ilahiləşdirir. Müqəddəsləşdirə bilər, ilahiləşdirilə bilər. Mən mən mənə çatmır. Filmlərinə də baxmışam hamısına. Mən ya mən nəyisə başa düşmürəm, ya da insanlar prosta hipnoza meylli din çox mənalı. Burada ola bilsin ki, söhbət Tarkovskinin gündəliklərindən formalaşmış Martirolo qadında bir kitab var. Ondan formalaşıb və o dünyanın dəyişəndən sonra onun satışı artdı bu kitabın. Olabir. Var ə mənə elə gəlir ki onun filmlərinin təsiri daha çox onun rəssamlıq bacarığının olması və bunu da vizual sənətdə istifadə etməsi ilə əlaqəlidir. Bu formada toxuna bilib insanlara. Eyni zamanda mənə elə gəlir ki burada hər insanın hər vaxtı toxunmur. Hı -hı. Hər hansı bir filmi yaşının hansı bir dövründə sənə toxuna bilər. Bu məsələ də var. Ona görə də bunu məncə zamana bıraxsaq daha yaxşı olar. Bağ, aktyor Matthew McConaughey sən öz müsahibələrində tez-tez vurğulayırsan, sənin sevdiyin aktyorlardan biridir. Onun bu 2020-ci ildə xüsusilə bu koronavirus yayılan vaxtı kitabın işığı üzü gördü, yaşıl işıqlar green green lights və kitabın işığı üzü gördüm. Mən o kitabla tanış oldum. Orda daha çox öz həyat fəlsəfəsi haqqında, dünyaya baxışı haqqında və öz bir avtobioqrafik və həyat fəlsəfəsi də belə bir kitabdır yoxsa kitabla tanışsan yayıb? O kitab haqqında veriləşə baxmışam. Hı -hı. Bax, mənə maraqlıdır ki, nə vaxtsa biz səndən də belə bir formada kitab görə bilərik, var belə bir fikrin, ideyan. Və böyük məmnuniyyətlə mən kitab yazmağa həvəsim var və o çox yuman ki, bu barədə işləyəcəm, amma hansı bir aktyor üsulları haqqında və ya xod aktyor necə olmalıdır kimi belə bir ictimaiyyətə ə, ə, daha doğrusu un universiteti bitirən aktyorlara, müəllimlərə, həmkarlarıma dərs keçmək fikrim yoxdur qətiyyən. Mən e bir kitab yazsam, çox güman ki, insan münasibətləri haqqında yazaram. Bir psixologiya, fəlsəfəsi, həmin o münasibətlərin fəlsəfəsi, regionumuzda yaşamağımızın e mənfi və üstün cəhətləri sırf belə dünyəvi bir şey yazmaq fikrində olarammaqda olsa da bəlkə. Mərhəbə. Maraholurlar, inşallah görərəm səndə o kitabı. Bax, indi sənin üzərində işlədin bir neçə layihə var. Onlara istirəm yavaş-yavaş toxunaq. İlk növbədə Alatava serialı ki, səndə ondan əlaqəlsən, bilmək istirdim ki, onunla bağlı nə gözləyə bilərik. Alatava serialı janr etibarı ilə ilk dəfə Azərbaycan da deməli inglis sayğıı kriminal janrı. Buna deyil, kriminal də demirlər, trajikomediya da demirlər. Belə deyək, kriminal trajikomediya. Amma janrı etibarı ilə, ilhamlanma etibarı ilə bu qeyri-çinin, qeyri-ç estetikasına, estetikası, Peaky Blinders estetikasına, Gentlemenlər, qeyri-çinin Gentlemen's estetikasına ilk dəfə, deməli, eksperiment olaraq belə bir ə, film çəkilib. Yəni Məncə çox ürəkli, çox belə ideyalı bir yanaşmadır, çünki o ingilis küçə kriminalı janrında çəkən rejissorlar sırf birincisi ingilis olmalıdı. Orda çəkilən aktyorlar deməli ingilis olmalıdı. Orda müəyyən belə şərtlər, belə xarizma şərtləri var onun. Xarizma şərtləri və ya belə şovinizm şərtləri var onlarda. Mən eşitdiyimə görə ki, ingilis həyatından ingilis çəkə bilər, ancaq falan o abu havana o estetikanı ə, əsas rəhbər götürərək Əlxan və onun komandası Alatava məhəlləsi haqqında film çəkdi, serial çəkdi. Ə, mən düzdür baxmışam indi hələ tamaşaçılar baxmıb, mən bir neçə serialsına baxmışam. Çox eksperimental, maraqlı yanaşmadır. Özüm həyecanlanıram ki, qəbullanacaq mı bu istir, qəbullanmayacaq mı? Amma ən əyləncəli olacağı şərtlidir 100% ki, maraqlı olacaq. Orda aktyor kimi deməli iştirak etmişəm, özüm də səbirsizliklə göstərirəm. Yəni Alavatabadan bu qədər. Sən personajın nə cür birisidir, onun haqqında nəsa deyə bilərsən yoxsəncə? Personajım vidadi obrazdır. Deməli, orada dəbüssür deyil. Bu filmin loqlaynında yazılıb. Alatova uşaqlarının deputatlığa namizəd bir şəxslə qarşıdurmasından bəhs eləyir. Sözsüz ki, demə bunlar düşmənə çevrilərsə, deputat özü öz əlini buluya bilməz. Mən isə həmin o deputatın sağ əli, sağ qolu, vuran əli, düşünən beyni, yəni daim yanında olan bir belə bir belə kostümlü qastıklı şəxslər olur. Hansı ki az danışır amma işini çox bilir. E, Təxminən belə bir personajam, e, belə bir rolum olmayıb deyə düşünürəm. Görək dincəyəcəm. İnşallah qürlülər. İkinci haqqında danışmaq istədiyim layihə Əqrəb mövsümü 2-dir ki, hələ ki yayımda deyil. Onunla bağlı gözləntilərimiz nə olsun? Çünki birinci hissə sevildi, kifayət qədər danışıldı, hətta tez-tez bu fikir səslənir ki, Azərbaycan tamaşaçısında seriallara ə, və Azərbaycan kinosuna, çünki biraz ə, film estetikasında çəkilmişdi, yenidən ümid yaratdı. Əqrəb məsələ hekayə baxımından əminəm ki, birincisinə heç, heç bir şəkildə uduzmayacaq. Texniki parametrlərlə daha yaxşı olacaq. Çünki Əqrəb mövsümü serialı Emil Quliyevim birinci birinci işi idi. Yəni serial olaraq birinci iş idi. Əlbəttə ki, onda da orada müəyyən hadisə, xəbər səhfləri var. Özü də onu bilir. İndi tamaşaçı əlbəttə onu görmür hiss elmir. İkincisi daha mükəmməl çəkilib. Yəni tərəfləri ondan ibarət idi ki, artıq sevilən Hekmat Rəhimov, Kənan Orucu, Bobruzu yoxdur. E, bu qədər. Başqa bir fərqi yoxdur. Mən çox ümid edirəm ki, ümumiyyətlə fərdlərə, şəxslərə bağlılanmamış tamaşaçımız, ümumilikdə Əqrəb mövsümünü konseptual olaraq qəbul edən və o layihəni sevən hər bir halıyla təماشaçılarımız məmnun qalacaqlar bir mənalı olaraq. Yox indi ə, indi ə, komersiya kinosu dövründə də dövründəki prodüserlər çox gözəl bilir ki, ə, qadınlar baxsın deyə ə, filmə orada ə, simpatik bir gözəgəlimli kişi obrazları olmalıdır və əksinə, kişilər baxsın deyə simpatik gözəgəlimli qadın obrazları olmalıdır. Bu ayrımdır fəntlərdən biridir bu. Sırf Hökümət Rəhimovun şəxsinnə, onu aktyor kimi sevən insanlar ki, fərqi yoxdur Hökümət harda oynayır, sırf onun oynadığı filmlərə baxıram deyən tamaşaçı yəqin ki, əqrəbəm. Buna baxmayacaq, çünki orada Hökümət yoxdur. O həmin o tamaşaçını itirə bilər. Amma o tamaşaçıya da demək istəyirəm ki, bir şans verin, bir şans siz kəlin hekayəyə baxın, hadisələrə baxın, nə bilim, rejissorluquna baxın. Baxacaq, son dövrlərdə yeni bir neçə serial da yayımlanıb. Rüfət Şahpazovun rejisoru olduğu və deməli ssenari müəllifi Rəşən Abdulluğlunun Bu şəhərdə kimsə yoxdur romanı əsasında yazıldığı bir serial var. Hələ ki biz bu çəkiliş etdiyimiz müddətə, yanılmıramsa, 6 ya 5 seriyası yayımlanıb. Bundan başqa Pərviz Həsənovun rejisoru olduğu gündəlik serialı da işığı görüb. O da söz söhbətlərə səbəb olub bir neçə gün ərzində. Bilmirəm, sən bu seriallara baxmırsan, hər hansı bir seriallara yox. İstirəm bununla bağlı ümumi bir fikri videosu. Nə düşünürsə? Məndə elə təəssürat yaranır ki, bu serial sektorunda elə bir ki bir hərəkətlənmə var. Sözsüz ki, hər kəs deyir, bu şəhərdə kimsə yoxdur və gündəlik serialı ənənəvi öyrəşdiyimiz sabun operasından, yəni o yüzlərlə seriya davam edən seriallardan ə, konkret şəkildə fərqlənir yaxşılığı ilə ə ikisi də ittihala işti. Eee gündəlik serial ümumi tələ müzakirələrə səbəb oldu. Bundan da əlavə, nəsən bilirsən Pərviz Həsənov istər ssenari -hə, baxımından, dramaturq baxımından, istər rejissor baxımından yetərlincə, yetərlincə öz yaxşıları arasında və ölkə ölkədə, yəni güclü rejissorlar sıxasına daxil edirəm mən onu. Pərviz Ağlıoğlu oğlandı və o bilir nə çəkir bəzə çıxıb qədər təəccüblüdür. Təcrübəlidir. Olma. Yəni əsas burada da məsələ nədir ki, biləsən nə çəkirsən. Amma ssenaristləri görün kimin kimin gündəyən kontroludur. Hakir Əminbəyli də, yəni bunlar da yəni Azərbaycanlının beynindəki qərarı və yaxud növbəti atacağı addımı Azərbaycanlıdan tez bilən iki nəfərdir. Burada güclü komandadır. Sözsüz ki, e, eyni fikri mən Rüfət Şahbazovda aydın edirəm. Rüfət Şahbazov kimi zəhmətkeş ikinci rejissor Azərbaycan da yoxdur. Zəhmətkeş ikinci rejissor Azərbaycan da yoxdur. Yəni ki, o necə onu çatdırır, onu da çəksin, bunu da çəksin, halaldır ona. Düzdür, Emil Quliyev də o səyahəyə almaq olar, amma Emil Quliyevin bir bir haldan düşən vaxtı olur Hı -hı. da, indi insandır da bir 1 ay, 2 ay gedir istirahət edir, amma Rüfətdə mən maşallah onu görməmişəm. O serial da çox iddialı serialdır. Hər kəsi serialda Hər kəs serialda sənin də tamaşa çəkimini baxırsan, məni vuran xırdə məqamlar var. Sanki bədii serial kimi çəkiliş başlayır, bədii serial kimi çəkməyə başlayırlar. Kad, anonslar möhtəşəm. Və e, e, deməli interyer səhnələrində indi mən onu hiss edirəm də ola bilər tamaşa. İnteryer səhnələrində harda ki 3 nəfər evin ortasında söhbət eləyir və yaxud divanda söhbət edir. Düşürlər yəni də səhnə operasında. Olur. Yəni də tutşlar səbni orada vaxt baxımındandır. Yəni nədirsə ki, deyir, gəl burasın, yola verək. Hı, düzdür. E, yəni çölün maşının, deməli bunun təqibini maşını sürdülər, kimisi küçədə getdi fikirlə. Bu hamısı bədii idi. Yəni stremlərin təqdim etdiyi seriallar abu havasındır. Ay qardaş, bunlar evin içinə girən kimi özlərini itirirlər də. Divan kreslo görən kimi elə bil özləri rahatlaşdı, oturdular hamısını divan kresloda qadınlar qabanda çay dr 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 color dəyişir olur. Color da dəyişir olur. Kelə bil sənə mənim evim. hiss elədim məndə onu səni. Ha bax burada özlərin niyə buraxırlar da bu boyda iş görmüsünüzsə, bu boyda ixtiyarlı yanaşırsınızsınız. Bir də temp, temperatur düşür bəzi yerlərdə. Sən dedin ki, hə, yəni həm bu necə divan kreslo ha istəyirdi. Bunlar divan kreslo görən kimi dirhamuz oturun, qoyurlar stativə, vsü. Yatdan çıxır ki, biz bədii serial verməliyik. Yatdan çıxır ki, biz tamazaşçıların təəccüblənir. Sonra yenə də çıxırlar, nəsa bir yaddarına gəni ahan çıxdılar. Aha, artıq görürük ki, yo, bu digər seriallardan fərqlidir, artıq bədidirik. Düzələr də o da. Bax, cəl. mən o seriallar mövzusuna gəldikdə elə dönənləri baxdım o seriallara, bir neçə seriyasına baxdım, bəzən şərhlərinə baxdım. Sənə deyim ki, tamaşaçı rəğbəti kifayət qədərdir və internet üzərindən YouTubeçuların üzərində da kifayət qədər baxışları var. Yəni 50 min, 100 min üzərinə baxışları var və tamaşaçılar da təşəkkür edirlər bu seriallara görə ə məni narahat edən nə oldu həm gündəlik serialında həm bu şəhərdə kimsə yoxdur serialında ümumiyyətlə bu çəkilən serial, hətta Emilin çəkdiği körpü serialında da mən narahat edən oldu ki seriallar bu bizdə gündəmdə olan problemlər mövzusunda sosial mövzular ki var, problemlər. Onları gündəmə gətirir və bir yerdə mən qınamıram bunun olmasını, sadəcə bir yerdə bir tamaşaçı kimi düşünürəm ki gör biz real həyatda nə qədər məsələlərdə uduzuruq ki Sinema sektoru serial məcbur olur ki bunu göstərsin tamaşaçıya. Bəlkə də bundan mədət olur ki bəlkə biz tamaşaçıya bunu göstərək, bəlkə görsün ki bunu eləməsində. Yəni bu səfrləri valideyn evladı ilə və yaxud da e, sosial həyatında hər hansı bir davranışları, bu mənfi davranışları eləməsinlər. Səndə düşünürsən bundan barədə? Mən bu? düşünürəm ki orada məqsəd o deyr ki biz onu göstərək ki bunlar eləməsinlər və yaxud tərbiyələnsinlər və yaxud nə bilim. E Kim idi o? Mənim sözüm deyil amma çox sevmişdim bu sözü. Deməli kinonun kino serial sahəsinin insanları tərbiyələndirmək və yaxud hansısısa bir mesaj ötürmək və yaxud öyrətmək kimi bir borcu yoxdur və belə bir öhdəlik yoxdur. Öhdəliyi də yoxdur. Və etməli də deyil. Məsələn mütləq aid edəcəm o imeyə qablandırım onu. Mənə elə gəlir ki, o rejissorlar, ssenaristlər bilirlər ki, bu mövzu tutur, baxılır. Yəni ki, mən səni güzgüdə görsədəndə, səni pisləyəndə ki, sən busan deyəndə bu baxılır. Ona görə o mövzuya daha çox müraciət edirlər. Gündəlik serialında bir az maraqlı yanaşma var idi, o ə o yeməsaləsi sonra o biraz jurnalist müəllim məsələsi düzdür qınandı müzakirə onda hərəsə də öz tərəfdə öz hərəsə özünə bir gözgüdən baxdı. Ə o, o maraqlı o çox cəsarətli bir addımı idi mənlərlər tərəfindən hava olsun. Ə xəyə çıxıram. Mənə elə gəlir ki, mənə elə gəlir yox mən əminəm ki, film sahəsi, film serial sahəsi showdur. Show şov əbəsdir, inglislər buna tv şou demirlər də. Yəni taxta oyunundan tv şou deyirlər. Hər hansı bir İsrail xalqının ə, deməli İkinci Dünya müharibəsində əzab vəziyyətindən, istırablarından çəkdiği serialın da adı tv şoudur. Ə sən şou göstərməlisən. Bu sənin produser olaraq, ssenarist olaraq bir nömrəli e, vəzifəm öhdəliyim. Yəni bu satılmalı idi. Ona görə mən heç kimi qınamıram bu barədə. Haşiyəyə nə görə çıxırdım? Uzun illər öncə hələ mən pərdə filmində çəkilməyəndə çəkilməmişdim. Bir bir ssenari yazmışdım intiqam adında bir ssenari idi. Bir iş adamına yaxınlaşdım, dedim ki mən istəyirəm bu ssenari bədii film çəkilsin. İki cümlə ilə logline-ını dedim, film nədə idi? Bir iş adamının əstaflı üç qardaşdan ikisi Moskvada. Hə, birini qətli tördürmüşdü məlumdur. Bəli, bəli, Moskvada bələ. işləyir, ə, biri isə ə, deməli Azərbaycan da Naxçıvan bölgəsində yaşayan böyük qardaşlar, ə, kiçik qardaşlarıdır. Ə, deməli birini qətləyətirirlər. O birisi qardaşı bu qətlin üstünü araşdıra bilmir Moskvada. Balaca qardaş deyir ki, mən gedib araşdıracağam. Və götürür o ora gedəndə məyitə qəbul edəndə, ə, deməli bu başa düşür ki, bu özü ölümü ilə ölməyib, bunu qətlə yetiriblər. Və bildiyimiz John Wick ideyasında götürür əlinə tapancanı, ədaləti götürür öz əlinə və bir-bir, bir-bir, bir-bir onun qardaşını ölənləri və orada deməli ə, o, o işə bağlı olan bütün insanları bitir və qəhrəman olaraq Azərbaycanə qayıdır. Filmindən yəni basit bir hekayədir. Gəldim o iş adamının yanına. Dədim ki, bəs belə belədir. De. Dedi, "Mən sənə əksinə istədiyin qədər pul verərdim. Yəni sən məndən tələb elədiyin qədər pul verər ki, bunu heç vaxt çəkmə. Yandır onu. Bizim ə, müəyyən işlərimiz, müəyyən özümüzə görə hərəkətlərimiz var. O hamısı şey olmalı deyil mənə. Yəni, Afişalanmamalı. Afiş Afişalanmamalıdır. Bəzi şeylər gizli qalmalıdır. Əşin nə danışırsansan. Jurnalistin işi həqiqəti ortaya çıxarma, hansısa sensasiyon bir məlumatı yaymaqdır. Kino serial istehsalçısının da bir başa işi ə, gündəmdə olan, olmayan və ya uydurma bir hadisəni o qədər şişirdib üstünə yağ, ə, deməli ədviyyat töküb sənə təqdim etməkdir ki, iki gözünlə ağzı sulu gəlsən ona baxasan. Yəni bu bu, bu bu cür kafada olan insanlarımız var, yəni çətin idi təzə-təzə indi şükürəllər ki indi pluralizm dövrüdür. Birəs sensurada yoxdur dedim. Mən mən yəni heç cür yəcarlığ eləmirəm. Mən əminliklə deyirəm ki sensura o çoxları özlərini alladır ki, deyir biz kino çəkərdi, sensura var. Yəni belediyyətlər də var. Var hə, hüqumqəyyə mən filan kəs barədə kino çəkmək istəyirəm. Amma sensura onu qoymazdır. Heç kim qoymasa, kim qərar verdin ki qoymaz? Kimdir o qoymayan? sə kimdən soruşdun ki hə ümumiyyətlə kino çəkmək istəyəndə sən kimdən soruşursan ki çox maraqlıdır ki müğənnə ağzına gələni oxuyur ha hansı ki arama mahnıları var ha mənim mənim Ceyranım nənəm nən, öbüləbül bir şeylər oxuyur o kimdən icazə alır ki Ceyran haqqında oxumaq olar ağzına gələni oxuyur pis səslə və bütün taksilərdə də o, o mahnı şey deməli səslənir və o qədər e, YouTube-da deməli baxış yığır. baxış yığır ki, xarici ölkə vətəndaşı bizim dostdur. Yəni qonşularımız da YouTube-da yazanda ki, most popular Azerbaijan music, o çıxır qabağa. Mənim mənim üçün ğranığımsa ona qulaq asır türk Azərbaycan musiqisidir. Burada deməli senzura yoxdur. Aməntiqlə gəlin fikirləşək. Burada yəni yəni dövlətin yəni o qədər mi musiqini şey eləyir? Bilir ki, biz azad cəmiyyətdə yaşayırıq, qardaşım, kim nə oxuyur, oxusun. Bir də sadəcə bizdə indi bəzi insani senzura var da. Söyüş söymək olmaz. Heç kimin dini inancına toxunmaq olmaz. Lüt olmaq olmaz. İndi onu hamımız bu nənki Azərbaycanda. Yəni musiqidə əgər belə açburaqdsa Kinoda kimsənə senzura qoya bilər? Həmin ki. Məncə kinoda nə? əsas məsələ pulu tapmaqdır, maliyyə Həvəs tapmaqdır. Həvəssan da tap, çək, bir keçimlə. Azər bu yaxınlarda belə deyək də, Partdadən bir layihələrdən biri də Hökmat Rəhimovun müəllifi və rejisoru olduğu Apatia filmi idi. Apatia və Azər Aidəmir. Bununla bağlı da istərdim sənin fikirlərini alım. Hökmat özünə məxsus rejisordur. Onun aktyorluğuna mən dəymirəm, də aktyorluğu öz yerində özünə məxsus rejisyordur. Hökmət Hökmətə indi tək inşallah on onlar qədər ə, onlar qədər ə, dünyada tanınmış olsun. Mən onu arzuluram. Mənim üçün Hökmət Azərbaycanın zəvqincivıdır. Gələcəkdə, yəni Nuri Bilge Ceylanıdır. Bütün ə, deməli problemli biz görmək istəməliyimiz, ə, deməli məsələləri kinematografik dilə çevirə bilər deyə düşünürəm. Hərçənd kino adamları, kino tənqidçiləri Apatia filmindən sonra bir çoxları bu ilə razı deyillər. Hər kəsin fikri subyektivdir. Mən tamaşaçı kimi deyirəm. Baxın, kino tənqidçisi və ya kino fəlsəfəçisi kimi demirəm. Tamaşaçı kimi deyirəm ki, mənə elə gəlir ki, hikmətin dili ən bəsit, ən rahat və ən ə, duyğusal bir dildə. Eee, Apatia filmində də və Çılpaq filmində də Hikmət Mənə epizodlar təklif elədi. İkisində də seve-seve oynadım. Eee və necə həzz aldım oynamaqdan, çünki ikisi də bir-birindən fərqli, belə-belə qeyri-adi belə bir epizodları idi. Hikmət yenə də hazırlaşır bəli filmlər çəkməyə. Mən əminəm ki, Hikmət elə ol çəkməyə davam edəcək və onu bəyənməyən kino filosoflar ähm Bignachiildən sonra əminliklə deyərəm ki, Hikməti festivallarda görəcək. Bu danılmaz bir faktdır. Nə qədər də desələr ki, Hikmətin dili bəsittir. Bəsit ola bilər onun filmləri. Razıyam amma çılpaqdı, realdı. Ə... Əgər iki bədən ki çılpaq bədən filmdə bir-birinə toxunmalıdırsa, qucaqlaşmalıdırsa, hikmət onu elə də çəkəcək. Mənə elə gəlir ki, burada özündən fəlsəfə yaratmağa ehtiyacı yoxdur. Bir çılpaq bədən pəncərənin qarısındadır, pəncərənin kölgəsi, bədənin kölgəsi düşür pəncərəyə. Çöldə isə ağacın altında digər ə, əks, əks, cinsin əks cinsin nümayəndəsi, o da çılpaqdır yanıb. Və biz kadra baxsaq, məsəl üçün 50-lik obyektivlə çəksə, fokus ras fokus eləsək, əvvəlcə bu bədəni deməli gəşək görəcəyik sonra bu foxda olacaq bunu görəcəyik bay gör bay gör nəfəkilə şey Bey Tarkovski pa bu bunlar bir yerdə ola bilməyinə fikir ver intim əlaqələri oldu bir-birinə amma rejissor onu o qədər şəffa saf göstədi ki aralarında 3 km fərq var onlar heç bir-birinə tox baxır eş soluq buda əy yerə gedin siz nə məsəl Məndə bu arada həmçə sülh seçim məsələsidir deyə azdır. Yəni nəyə görə bunu deyirəm? E, o ruslar da heç iyamu mesta bəc, bu da bunun ha bu da aynıs... ha bu da ola bilər, o da ola bilər. Ay, sən çox gözəl cavab verdin. Hər biri e, belə deyə də bir-birin işinə hörmətlə yanaşsın. Ay sağ ol. Etumu mesta bəli. O da ola bilər, bu da ola bilər. Bu indi estetik gözəllikdir də. Kim necə qəbul edir bunu. Amma daı e, bunu başqa cür çəkən və ya xud bəsir çəkən insanı da şey paltarla qarışdırmaq lazım deyil də. Özdə ki nümunə gör kimləri gətirərəyi. Yəni ölmüş, artıq dəbdə olmayan klassikləri nümunə gətirərsən 21-ci əsrdə modern texnologiya, sosial platformaların hödyan etdiyi bir dövrdə sən nəyi-nə ilə müqayisə edirsən? Yəni Ümid etmə, mən bu mövzuda düşünürəm ki, biz podkastlarda müxtəlif vaxtlarda bu məsələdə toxunmuşuq. Bizdə iş görən adama, yəni sən onsuz heç bir iş görmürsən də, bu adam nəsə iş görüb və məncə kifayət qədər də yaxşı görüb, heç kəsə söymür, heçəsə təqdir eləmir, bir iş qoyub ortaya. O misal var, deyir, qatarlar Pakistana ya Hindistana təzə-təzə gələndə bir nəfər qeyd dayanday hazırdir. Uşaqlar ona çox valeh halda qalıb baxırdılar. Elə ki o qatar hərəkətə gəlirdi. Başladı hərəkət etməyə. Ona heyranlıqla baxan uşaqlar başladı ona daş atmağa ki, o hərəkətdədir. Biz də sanki o məsələ olur bəzən. Hə o məni narahat edən tərəf odur ki, adam iş görür də, qoy iş görsün. Yəni pisdə görmür. Bilirsən, mən əvvəllər mən tamaşaçı məsələsindən gəlirəm. Mən əvvəllər Çox hesablaşırdım. Məsəl üçün indi musiqi haqqında danışanda yenə də hamsidir, çəşir musiqi zövqü korlandı. Musiqi bu nədir? Bu musiqi niyə trenddədir? Bu razıyam. Bu trenddə olan musiqilər müzik trashdır da, trash. Trash contentlər ona da, istəy filmdə, istəy tərcümədə zibil content. Bəli, o tək Azərbaycanda deyil bu problem. İnanın, o tək Azərbaycanda deyil bu. Ə, Amerika'da da eyni şeydir, Norveçdə də eyni şeydir, Rusiyada da eyni Braziliyada şeydir. Braziliyada hər yerdə trash kontent birinci yerlərdədir. Ə, i̇ndi mən kinoda demirəm kimsə trashdır, kimsə trashdir, amma baxım-baxış sayı var. Məsəl üçün ə, o qəbildən belə bir ailə dramına, biraz fəlsəfi yanaşma və yaxud çılpaq yanaşma ilə çoxlu filmlər çəkilib Azərbaycanda. Müstəqil dövlülük dövründə də çəkilib. Ə, demə Sovet dövründən müstəqilliyə keçən dövrdə de, de, de. daha çox çəkilib. Onların çoxusu bəlkədə biz görməmişik. Şey Hamısı ayıbdı, ayıbdı deyə gizlədədiblər o filmləri. Onları da bir çıxardın, göstərən adı yadımdan çıxıb bir, bir, bir film var. Azərbaycan film e, YouTube kanalında yavaş-yavaş olar paylaşılır bəzi filmləri. 80-lərdə, 80-90-larda. Mən ona gətirərim. Solmaz Süleymanlı ilə Fəxrəddin Mənafovun çəkildiyi film var idi. Mən onun nümunə gətirmək istəyirəm. Məs film. Ağ gecə oyun Ağ qara oyunlar. Neçə il? 90-91. Nü tapsaq yox, o kim? posteri çıxar burdur tamam. çıxaraq. Sumoq bildiyimiz Sumoq. Bəli, bəli, mənim, mənim. Sumoqun ilk filmi də Eləm Cavan da. Can indi də cavandır, maşallah. Yəni orada belə gənc qız. Ə, səs mənim canı çıxdı da o filmlərdə. Səs güyə səbəb oldummu? Onda internet ə, əl çatanlıq yoxdur. Beləsinlər də. Ay Səməd, kim mane olur? Həmin rejissorlar sağdır, həmin aktyorlar sağdır, həmin filmin prodüseri sağdır, pul buraxanlar dövlətdən xərclənir. Kimi gözdürlər e bunlar? TikTok yaratsınlar, TikToku bəyənirlər. TikTok yaratsınlar. Nə bilim, nə seyləsinlər. Bir sən filmlər barədə köhnə, təzə, yeni ə, gazan qaynamalıdır. İndi bu apatiyası barədə danışırlar. Bilirsən, orada niyə apatia müzakirə olunur? Prosta apatiyaya yanaşma hökmət tərəfdən. Həmin bizim magikanların yanaşması kimi idi. Bir təkcə yanım, mən fəlsəfi səssiz günonu, belə dərtdi, qəmli, ə, axırda hamsa ölür filmini ancaq mən çəkə bilərəm. Bu gədə kimdə təzə çıxıb. Baş olsun, problemin hə kökü başa budur. Başa problemin başa işte. budur. Problemin kökü budur məncə. Okay. Vaxtı bir məsələyə toxunmaq istəyirəm, elə apatiyadan buna keçidə. Azər Aidəmirin içki ilə bağlı problemi var? Xeyr. Xeyr, yoxdur. Bəs bu A -a, içki məsələsi, bu ideya necə yarandı? Valla. E biz əvvəla bilməyənlər üçün məlumat verəyik ki, apatiya filminin təqdimatından sonra xəbərlər yayıldı ki, Azər Aidəmir filmin təqdimatına içkili formada i̇çəlxoş gəlmişdi. Gəl. Ona deyim ki, içki filmin təqdimatına sərxoş formada gəlməmişdim, içki filmin təqdimatında içmişdim. Və bu bizim çox doğal, haqqımızdır biz, deməli komanda olaraq. Çəkiliş heyəti, orada furşetimiz var idi, aktyorlar üçün ayrı, qonaqlar üçün ayrı və orada şərablar var, ə, sonra da yeməklər var falan. Biz də ora gəlib qeyd eləyirik. Yəni filmin təqdimatını qeyd eləyirik, qalasını qeyd eləyirik və mən orada şərab içmişəm. 1-2 baş mənim 1-2 baş. Mən mənim üçün açığı Əvvəllər yaxşı ikən olmuşam Gəncə bağlarında. İndi məni iki şarap, yəni söndürə bilər, yəni nə yalan deyib sənə. Və biz orada müsahibə verəndə də, eee, biraz o şarapdan sonra adam biraz şey olaraq, necə, qolab qolab olur axı. Yəni, hə, gəsarapda olur, hə. Hə, indi orada ə, xanım jurnalist ə, axı ki mənə müraciət eləyəndə, Hikmət yanda dedim ki, Hikmət, bir də bax şoğuya bax qıraxdan qıraxdan şoğuya bax bir tüzdü. İçmişik, hamımız içmişik, normaldı. Amma biraz da orada üstünə qoydun. Ki ha, belə necə səndə biraz presindən, mən bildim o prezident yananacaq. Amma bu cür şüşəcəyini açıq gözləmirdim. Amma olsun da, yəni yaxşı PR oldu. Ha, bizi lütçəkmiyiblər. Ya <laughs> <laughs> şükür Allah heç kim söyməmiş, yəni okeydir. Film üçün də uğurlu Eslində, bir yar oldu. Əslində məqsəd oydu, amma biraz belə qabardı bidamcı. Okeydir ən azından harda falan filmi təqdimatında. Falan hə, filmi amma bilin yalançı məlumatlar da vardı. Mədəniyyət Nazirliyinin ə, deməli təşkil edilən konfransında sərxoş olub deyir. Bilə bilə çox alçaq alçaq. O belə... e, ehtimal ki onu yazanda kimsə sərxoş olub da belə bir şey yazıb. Hə, yəni <laughs> ki mən öz məclisində içmişəm. Məclis sahibi olaraq həcəb də eləmişəm. Yəni hmm. buyurun. Başqa müsahibələrində bir məsələni qeyd edirəm. Mən onu ilk dəfə eşitəndə mənə çox maraqlı gəl gəlmişdi. İstəyirəm sən bu barədə danışasan bizə. Deyirsən ki, 2016-cı ildə 16-cı ildə sən həyatında başladığın inyom fəlsəfəsini tətbiq etməyə və bu sənin həyatında bir balans yaratdı. Bu on haqqında istərim biraz bizi dinləyənlərlə izləyənlərlə paylaşasan. Bu nə cür bir fəlsəfədir? Nədir bu balans? Axtarışda olan insanlar yəqin ki var. Əminəm bizim şərhlərdə də tez-tez yazılırlar. Paylaş bunu bizi izləyən, dinləyənlərlə bağlı. Nə cürdür bu inyan fəlsəfəsi? Mən çalışıram qısa danışmağa, amma fürsətdən istifadə edənim əgər etirazın yoxdursa, bir öz istəyərdim öz çıxışlarımı reklam edim bu podkast vasitəsilə. Mənim qarışıq fəlsəfə adında 21 dənə buraxılışım var YouTube-da qarışıq fəlsəfə Azər Aidəmə ilə yazsalar. Görəcəklər orada daha geniş bu haqda hmm. danışıram, yəni hər bir verilişdə. Fəlsəfə çox basitdir əslində, asandır balans siyasətini yürütməkdir. Şəxsi həyatımda, məni deməli, ətrafımdakı insanlarla, işimdə bu mənə çox kömək eləyir. Əvvəllər 2016-cı ilə kimi hansısısa bir pis hadisə məni məyus edərdi. Mən məlumik olmuşalladırdı, məni ağladırdı. Məni həyatdan qüstürürdü, depressiyaya salırdı. Və yaxud əksinə, hansısa bir xoş hadisədən o qədər ə, xoşbəxt olurdum, o qədər deyib gülürdüm, hamıya yayırdım onu. Lazım oldu, olmadı. Aşırı və ifrat şəkildə belə deyək dostlarımızla bu hadisəni danışırdıq, müzakirə edirdik, qeyd edirdik. Mən sadəcə nümunə gətirirəm. Və ya xod kimdən isə küsəndə pis küsürdüm, kimənsə deməli dav edəndə pis dav eləyirdim. Az yatırdım. Səhər səhərə kimi ayaq qalırdıq, sonra yatırdım. Sonra nə bilim maşını bərk sürürdüm. Fikir vir hər şeyi yat çox eləyirdim, ya az eləyirdim. E, mən ümumilikdə endi fikrimi e, anlatmaq istəyirəm və bu balans indi mənim həyatıma şərq fəlsəfəsi gələndən sonra ezoterik e, anlayışlar, həyata baxışım e, bir çox şeylərdə dəyişdi. Mən məsəl üçün artıq bilirəm ki, harda nəyi dayandırmaq lazımdır. Yəni hər şeydə balans qorumağa çalışıram. Sözümdə, geyimimdə, davranışımda həblə yəmayam da. Əla bizim bugünkü podkastımızın uzunluğunda. Ə, yəni hər şeydə, yəni hər ağlıma gələni artıq danışmıram. Və yaxud hər demək istədiyimi də özümdə artıq udmuram. Ürəyimə salmıram. Səbirliəm. Balanslı həyat yaşamaq insanda səbri ə, deməli, buxtələştirir, səbri inkişaf elətdirir. Səbir isə insanın həyatını uzun edir və onun işlərini işlərinə uğur gətirir. Yəni ümumilikdə götürsək, bu məni həqiqətən də inkişaf elətdirdi, məni indiki dövrəmdəki vaxtıma gətirib çıxartdı. Orda çox şaxəli bir fəlsəfəti, ezoterika, yəni o həyat tərzi idi bu. İndi mən bu bizə saatlar yetməz. Amma iki cümlə ilə desək, həm Rus taramış sözü var, malçaniya, susmaq qızıldı. Susmaq qızıldı sözünü də ə, ə, əsas götürüb lə həyatıma davam edirəm və emosiyalarma sahib çıxıram. Orda da balans çox maraq. Emosiyalarıma sahib çıxıram. Nə həmişə meydasındadır. Yəni qızıl ortanı tuta bilmirsən. Qızıl ortanı tutmaq lazımdır belə. Hər şeydə, hər şeydə, yuxuda da, hamamda, çiməndə də hər şeydə. Bax sən bir müsahibəndə dedin ki, mən Əli Xanə inandım və onda çəkildim. Mən də istəyirəm ki, burada biraz İblisin vəkili rolunu oynayım və sənə sual verim ki, ola bilərmi ki, buna səbəb həm də Əlixan Rəcəbov kütləsi tərəfindən Azər Aidəmirin tanınmaması idi bu formada sən onunla əməkdaşlıq etməyin o kütlələr tərəfindən də tanınmaq istədin. Birincisi Əlixan Rəcəbovun kütləsi faiz etibarı ilə sağlam və zövqlü kütlədir. Faiz etibarı ilə sağlam və zövqlü kütlədir deyə düşünürəm. Əlixan Rəcəbovla işbirliyi başlayanda mən o artıq bir neçə il bundan öncə Əlixan Rəcəbovdan da kütləsi çox olan insanlar var idi. Onlardan birini misal üçün nümunə gətirə bilərəm Hüseyn Əzizov. Yadızdadır. Əm, Hüseyn Əzizovlu mə çəkirdi o vaxtı, belə şeylər çəkirdi. Mən bir aktor kimi necəsa oynayan bir connection qrupu, əlaqə qrup, onunla faynlarında çəkila bilərdim deyə düşünürəm. Təsəvvür edirsən. Əm bayaq digər adlar indi bir-bir sadalamayacağam və bir çoxu indiyən kimi də var və onların kütləsi Əlixan Rəcəbovdan indi də çoxdur, inanın. Sadəcə mən Əlixana inanıram nə məndə ki, Əlixan rejisordur. Mənim üçün deyirsə, Əlixan Zövqlü insandır. Əlixan artıq ıı, bu sahnənin həm prodüser baxımından, həm ssenarist, həm rejissor, həm dramaturq baxımından əlifbasını, xəmirini, düyünümün tam bilir. Amma ən azından onun yelanmasına doğru gedən adamdır və özünə məxsus yelanır həmin o mətbəxə. Özünə məxsus, yəni ki, Əlixan Felliniyə, Antonioniyə baxmır və şükür Allah'a ki, bax ə başqa qapıdan girib və kor-çor görgör. O qapı uğurludur. Yəni yəni biz mainstream-dən danışırıq. Yox, biz sənətdən danışırıq ki, 2-3 dən gitçi sənin haqqında müsbət rəylər yazsın, onda Əlixan burada uduzur bir mənalı olur. Ama yok biz e, entertainment e, entertainment eliyle işte biz pul kazanmakta bu biz bu senete niye gelmiş senet göstermeyi yok biz pul kazanmaya gelmiş bura biz businessmen olmağa gelmiş bura biz insanları sevindirerek eğlendirerek ruhumuzu sevindirip eğlendirmeye gelmişiz. Mən inanmıram ki, siz Brett Pittə məcəni, McConaughey, Tom Hardy və yaxud Robert De Niro-ya mikrofon uzatsasınız desəsiz ki, bax bu dəqiqə sənin milyonları o əlindən alırıq, sən ət eşkindən oturub alışıb yanacaqsan. Adam elə şirlərini vurar ki, qalxa bilməsin. Yəni o nə deməyidi? Niyə? Mənim sənətim, vəziyyətdə sənətim, mən ona yetərincə məvacib almalıyam. Mən sənin evdə divanda oturaraq və yaxud kinoteatr kreslosunda oturaraq keyfini düşüncələrini növbəti addımının, sabahkı addımını, addımını ə, ə, həmin anda təyin edən qüvvəyəm. Mən niyə qazanmayım ki? Ə, ona görə Əli Xanın ə, deməli yanaşması düzgündür. Və o yanaşmaya inandım mən vaxtında ki, bu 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 adam və bu komanda çox işlər görəcək və görür də və bu komandağın nüvve olmaq, onların da mən deməli filmlərində çəkilmək. Yəni əlbəttə ki mən hər filmində çəkilməyəm Əli Xanlar şahiddir. Yəni onun mənə təklif etdiyi ssenarinin ardısı yoxdu. Yəni kifayət qədər işlər. Işte. Üçünə okey deyirsə, sözsüz ki ikisinə okey demirəm. Hə? Amma indi çalışıram. Xeyirli olsun. Mən nədimə düşdüyüsən, bir müsahibədə sənə seçim verirlər dillərçi rejissor olaraq Əlixan Rəzayev yoxsa Emil Quliyev və sən orada Əlixanı seçirsən. Bu nə ilə əlaqəli oldu? Bu, mən orada gördüyüm sə fikirləşdim həmin müsahibədə. E, mən Emil Quliyev də çox sevirəm. Onun peşəkarlığına zəre qalə şübhəm yoxdur. Emil Quliyev çox e, artıq sözünü demiş rejissor da amma əminəm ki ondan da böyüktür görəcəyəm. Emil bir mənalı olaraq böyük böyük hərfi ilə olan rejisordur. E, Məsələ ondadır ki, niyə Əlixan Rəcəbov əlixan prosesin özündə də ə, rejissor kimi ə, deməli ə, rejissor kimi gərarında da ki, bax bu səhnəni belə çəkirəm. Ssenarisində də baxışında da yanaşması bütün o proses çəkilən an olan prosesdə də aktörden bir yerde En azından meyne bir yerde de. Şimdi başka aktörden belki danışma sözünü demeyeceğim şeyler. E, Emil Guliyev ise demeli Nostraini adamıdır. Yani ehval ehval adamıdır. Ve <coughs> Emil Emil'le biz çekilen, ben Emil'in filmlerinde çekilende Bizim Emillə, eee, deməli, müzakirəmiz, ə, yaradıcı söhbətimiz, məsləhətimiz motor eee, deyiləndə başlayır, stop deyiləndə bitir. Ondan qabaq və ondan sonra biz heç bir şəkildə layihə barədə danışmırıq. Ürəkdən danışa bilmirik. Çünki Emil Quliyevin öz görüşü var, öz baxışı var və onun yəni haqqıdır. Haqqıdır. Üçü sordu. Ə öz prinsipləri var və o prinsipləri, o görüşü, o baxışı heç kimlə bölüşmək istəmir. Yenidən deyirəm, o da bunun haqqıdır. Yəni rejisyordan rejisyora fərq var. Əlixanla nəyə görə dedim rahatdı? Ən yani son dövrlər rahatdı, yəni. Əvvəllər əksinə idi. Emil ilə rahat idi. Alehandan prosesin əvvəlindən 3 gün qabağından müzakirə edə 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 giririk çəkiliş anına, motor stopdan da çıxırıq və müzakirə edə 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 çıxırıq və hətta montajda da nəyinsə dəyişib, nəyinsə qoyulmağı, yəni bütün bu prosesdə ən azından insan özünü iştirak sahibi olaraq olur. Emildə bu mümkün deyil. Emildə salam, necəsiz? çəkildik, zarafatımızı elədik, danışdıq, stop olan kimi dağılışdıq və onun qərarına bəlkə bu mənim egoizmidir. Onun qərarına bir aktyor kimi mən müdaxilə müdaxil edə. edə bilmirəm. Edə bilərəm əslində, amma o böyük mübahisələr nəticəsində, böyük əsəb nəticəsində Və enerji sərf etdiyi üçün gələcəyə onu da artıq mənim enerjim yoxdur ona görə. Bəs hazır mən bu nəticəyə gəldim ki, səndə dediklərindən Əlixan daha çox işinə müdaxilə edilməsinə icazə verir deyə onunla hazırda daha rahatdır. B bundan həmçinin çıxarış edərək ola bilərmi ki, bir müddət keçsə Əlixan da gələr Emil kimi belə ola və imkan verməyə işinə müdaxilə eləməyə, onda artıq onunla da işləmək çətin. Yox, mən demirəm, ey, rejissor müdaxilə etməyə. Yox, Əlixan müdaxilə etmə, fikrimi daha da formalaşdırım. Əlixan Əlixan müzakirələrə 24 7 açıqdırsa, Emil Quliyev 12 7 açıqdır. Əvvəldən belə idi Emil? İlkin bərdən belə idi? Yox, yox, əvvəl əvvəl o da 24 idi. Ona görə deyirəm də, Əlixan da dəyişə bilər. İndi Əlixan dəyişsə, məsəl üçün mənə növbəti bir müsahibəlinin birində soruşsalar ki, Əlixan Rəcəbov yoxsa Əhməd Əhmədov deyəcəm Əhməd Əhmədov. Belə. Yaxşı. Bağ Azər və Art Bakers. İstəyirəm biraz ə, bu barədə də da qısaca danışasan. Baxmırıq ki, başqa yerlərdə bu barədə danışmısan. Sənin Art Bakers production kimi deyim, yəni necə niyə Azər indi Art Bakersdə? Production olaraq ə, mən ə, istədim işin ə, mə, mətbəxinin kənarında idim həmişə. Məsəl üçün mətbəxə qona verdim də, məsəl üçün mənim dostum, dostlar, rejissorlar hansısa məən layihəyə deməli dəvət eləyirlərsə həmin layihənin mətbəxində həm bir müddət sonra mətbəxdən çıxıram layihə bitəndən sonra və oluram belə müşahidəçi. Müşahidəçi digər işlərimdə məşğulam. <coughs> İstədim mü mütəmadi olaraq bu mətbəxdə olun və mətbəxdə hətta aşpaz olum. Eee ona görə mənim dostum Ardabil şirkətinin testçiləri mənə təklif eləndilər ki, gəl bizim şirkətdə direktor vəzifəsini icra edə və bizdə şaxələnən, inkişaf edəy də başqa sahələrdə məşğul olaq. Qəbul elədim təklifi. Art Bakers əvvəllər tam ancaq sırf reklam video çəkarlarının çəkilişi ilə məşğul idi. Artıq mən indi bir yerdə biz artıq çox şaxəli bizneslə məşğuluq bu verilişlərin çəkilişidir. Müstəqil verilişlər hansı ki kanallarda da yayımlanacaq. YouTube platformada ayrıca yayımlanacaq. Artıq bir verilişimiz işıq gözürüb, İctimai Televiziya da yayımlanır. Persona verilişi. Əl filmimiz hazırlanır. Falçı filminin üzərində çalışırıq, çox aktiv artıq yayda onun çəkilişləri. Serial de yoxsa tam metrajlı? Tam metrajlı film. bədii filmdir. Falçı hələ adı ona cavabdır falçılıqdan bəhs edən bir filmdir və yetəncə mənə elə gəlir ki, düzgün PR strategiyası vasitəsilə belə səs-küyə narazıcılıq, falçı biznesinin narazıcılıqmasına səbəb olacaq bir film olacaq. Sən o filmdə nə kimi rol oynayırsan? Mən oynarsın? o filmdə həm produserəm, produserlərdən biriyəm həm də baş ə, rol ifaçılarından biriyəm. Ssenariyə müdaxiləm? Xeyr, ssenariyə müdaxiləm yoxdur. Ssenariyi Sulqar Hüseynovun Tələbə Əhmədovun ssenarisidir. Eee serial planımız var Builardbəkirsə olaraq 8 serialı, 10 serialı maraqlı bir kandidatla deməli televiziyalarda işığı görəcəyik. Tədbir təşkilatçılığı eləyirik, konsertlər, yəni böyük konsertlər deyil də, yəni müəyyən ə, regionlarda tədbirlər və yaxud müəyyən binalarda, otellərdə olan təqdimat gecələri falan keçirirəm və reklam çəkirəm. Şəhərdə çox iş çoxdur və i̇ş ıı, mən sevirəm. Mən çünki müsahibələrimdə de demişəm, bir də təkrarladım, mən korporativ həyatdan gəlmiş bir insanam. Mən şirkət sahəsində hə, belə 9-6 sahəsində işləyən bir insan olmuşam uzun illər, sonra yaradıcılığa gəlmişəm, indi də yaradıcılıqdan getməmişəm. Mən başqa layihələrdə də çəkilirəm, digər şirkətlərin layihələrində çəkilirəm. Ki nə olsun, onu Ardbeck ersi icra eləmir, başqa şirkət icra eləyir, problem yoxdur. Yəni bu mənim şəxsi artıq fəaliyyətimdir. Amma indi həm deməli korporativ idarəetmə, həm də yaradıcılıq ikisi bir arada yürüdürəm. Görək təki Allah utandırmasın. İnşallah. Mənim bizə də maraqlıdır. Art Bakersı geniş çütlə məni ilə yədir. İlk dəfə bu Viktoriya layihəsində tanırdı. Çünki o, o sifarişçi vardı. Art Bakers onun icadcısı idi produksion olaraq. Ə, sənin də onlarla tanışdığın o layihədən başladı, yoxsa ondan qabaq da əlaqələriniz var idi? Yox, əlaqələr var idi. Biz artıq 7 ildən artıqdır tanışıq, yoldaşıq, həmin dostlarla. Ə, sadəcə Ardbeck's qərarə gələndə ki biz artıq bədii filmlər çəkək, ilk eksperimental ə, film olaraq Viktoriya filmini seçdilər və ssenari müəllifi kimi mənə müraciət eddilər ki bəs, ə, biz əm biz stilik hələlik tam metrajlıya hazır deyilik, qısa metrajlı film çəkək. Mənə bir neçə ssenari təklif olunmuşdu, digər dostlarımızdan da mənim Viktoriya bəyənildi və mənim də çəkiləcəyim təsdiq olundu. Əlixan Rəcavov çəkdi, sağ olsun. Özü də çəkildi. Və ə, uğurlu oldu Viktoriya filmi, düşünürəm. Və Ardbeck şirkətin təsisçiləri sözsüz ki, həvəsləndik ki, biz bunu bacarırıq, biz bunu edə bilərik. Və biz artıq tam metrajlı bədii filmə hazırlaşırıq. Ə, mən bildiyim qədər elə Viktoriyanı çəkiləşin sox bələdiyyəm də asan başa gəlməyib, çətinliklə nərsəyə gəlib, amma film kifayət qədər səs-küya səbəb oldu və trendlərə çıxdı da ölkədə. Bu da bir növ bu sektorda gözlənilməzliklərin göstəricisidirəsən. Bəzən bir işi çox rahatlıqla edirərsən və düşünürsən ki, yaxşı olar, alınmaz. Amma bəzən bir iş çətinliklə nərsəyə gələr, amma görürsən ki, çox uğurlu olur. Biriydi, Victoria da Vladan verir idi. Victoria, hə, Victoria da səadəcə neçə aylar ərtələndi müəyyən sponsorlarla danışıqlara görə və yayına məblə çəkiləsi film qışın ən soyuq ayında çəkildi. İndi qapalı yerdə, amma yenə də qismətdir. Həmin tövrəymiş. Yavaş-yavaş hazır yekunlaşırıq və mən sənə son sual vermək istəyirəm. Fərz edək ki, bilirsən ki, ömrünün sonuna 1 gün qalıb. O günü necə keçirlərdin və nəyə sərf edərdin? ailəmin yaxınları məndə elbetde ki mən ailəmi çox sevirəm çox ailəcanlı insanam. Am olur ki sözsüz ki insan ən əzizlərinin yanında keçirmək istəyən son gününü amma Allah bizə son günümüzü bildirməsin. Aha hazır <laughs> yəmurlar. Bizi izləyənlərə demək istəyirəm ki, dostlar, əgər ilk dəfədirsə bu kanala rast gəlmisiniz, kanala abunə olun və burada bildirişləri aktiv edin ki, kanala yeni videolar yükləndəndə sizə məlumat gəlsin. Həmçinin Coffee Al platformasından Bizim bu layihəyə dəstək ola bilərsiniz. Bu yerli platformada or orda həm mənə, həm başqa kontent yaradıcılarına dəstək ola bilərsiniz. Onun keçidi videonun altındadır. Həmçinin TikTok, Telegram, Instagram və Facebook hesablarımıza da keçid edə bilərsiniz. Keçidlər videonun altında olacaq və oradan da bizi izləyə bilərsiniz. Azarsənə təşəkkür edirəm gəldiyinə görə, vaxt ayırdığına görə. Ümid edirəm ki, sənin üçün darıxdırıcı keçmədi və bizi izləyib dinləyənlər üçün də o vaxt darıxdırıcı keçmədi. Yox, səninlə danışmaq həmişə xoşdur. Çox sağ ol. Səmən, sən də kanalına, podkastına uğurlar. tamaşaçılar, izleyicilere de uğurlu yay ayları arzuluyorum. Artık bu doğru geliyor. Teşekkür ederim. Teşekkür. Teşekkür ederim.